Ermənistan dünən nə etdi? Bəli, Azərbaycan ordusunun için düşmüş əsgərləri haqqında müxtəlif uydurmalar törədir. Yenə Sabah Publika qəzetinə tan xəbər verir ki, dünən iki Azərbaycanlı əsgərin Qalbi Zəngəzurda gördiklərini deyən ermənilər bu gün üç Azərbaycanlı varidi deyirlər. Sizsiyan polisiyə 3 deyib bəlkə 6-dır bütün iddialar irəli sürür. Baş-fələnlər Ermənlər əməllə nə saxtaıqdıqları iddia edilən Azərbaycanı əsəncəndə ssenari olduğu vəziyyədən gücləndirir. Lakin o təqiqdir ki, qəlbi Zəngəzur bölgəsində yaşayan Ermənlər ciddi təhlükəli şəkildə təşvişə düşüb. Ermənlər ən maraqlı iddialardan biri Azərbaycanı əsəncəndə etdiyinlə bağlıdır. Tara Park qəzeti dediyəcə saxtalanan Azərbaycanı əsəncəllərdən də biri Ermənistan başnazı Nikol Paşnyanın həyat yoldaşı Anna Akopyanın 44 günlü müharibədən sonra ziyarət etdiyi evə daxil olub. Zavippensə ay əvvəl Anna Akopian Bunins cəndinə ziyarət edərək müharibədə ölen Qorq Kasparyanın evinə gəlmiş, ailə ilə görüşmüşdü. Aldə etdiyimiz məlumata görə Bunins cəndinə gələn Azərbaycan əs cəndə daxil olduğu evdə Məs Akopianın ziyarət etdiyi evdir. Qəzet iddiadır. Görünür, məsələ tam dəqiqləşməyənə qədər Almanlar uydurmalarına davam edəcək.